Ya Səman xanım Qarabağ oyunu da o həftə yazıb. Təşəkkürlər Ya Səman xanıma. Şuşa sizə haram olsun. Şuşaya gedənlər, şəkil çəkdirənlər, qol götürüb oynayanlar, Qarabağ fatihi kimi orada-burada qürurlananlar, Qarabağın fatihi siz yox, sahibsiz buraxılan yaralı qazilərdir. Şuşa sizin deyil sahibsiz qalmış, taleyin ümidinə buraxılmış yaralı qazinəndir. Gerçek bir fatih əskərlərinə sahib çıxandır. Əskərlərinə, yaralısına, qazisinə sahib çıxmayan baş komandan sən gerçek bir komandan olamazsın. Bacarmadın. Yaralı qazinin haqqını yedin. Savaştan sonra döyüş meydanında əskərini yaralı, baxımsız, sahibsiz qoyub qaçan baş komandan fərarlidir. Savaşan, yaralanan, şəhid olan əskərin əməyini, haqqını mülkməmsəmiş oğrudur. Şəhidlərin, yaralı qazilərin qələbələrini öz adına çıxıb, haqqını oğurlayıb qələbənin qazandırdığı üstünlüklərlə Nə qədər qürrələnir, qürrələnsin. Yaralı əsgərə sahib çıxmağı bacarmırsa, buna ağlı, mənəviyyatı çatmırsa, o qələbənin haqqı ona haram olacaq. Avtobusda olub şüşəyə serfi çəktirməyə gedən partiya sədrləri, media kapitanları, aydınlar, akademiklər, deputatlar, xalq artistləri, rəzillər baxımsızlıqdan, biganəlikdən intihar edən gənc əziz qazilərimizin haqqı ahı sizi tutsun. İnsan da, qazi də, əskər də vətən qədər, torpaq qədər müqəddəsdir. Bəs niyə bu qazilərə sahib çıxmadınız? Niyə? Qələbədən danışanlar. Şanı alan əlill oğullara, qazilərə baxın, utanın. Şuşa sizin kimi mənəviyyat sahiblərini qəbul etməyəcək. Şuşa bu vicdansızlığı həzm etməz. Yaralı qazilərə sahib çıxmayan millət Şuşa sizə halal olmayacaq. Olmaz. Mümkün deyil. İlahi ədalət var. Haq var. Ya zaman qalım qala qoyulur. Şah sizə haram olsun dönə dönə təşəkkür edirəm Yasəmxan xanım. Bax. Bubu məsələ bucür yanaşma daha çox indiki çağdaş zamanın o harayına hayr verməkdir. 30 il qabaq bir daha deyirəm, mən heç kim buradan müdafiə eləmirəm. Yəni o məsələlər gerçəkdə məhkəmədə həll olunma ola bilər. Bax bütün o tarixi arxivlər filan deyətirlər, kim deyib, səhv deyib, düz deyib, niyə gəlib, niyə gedib, niyə olub. Bunların hamısı məhkəmələrdə həll olunacaq. Onu həll edəcək məhkəmə yoxdur. Elə bilə danış deyirlər. Amma bu yazarın hamı yazısı daha çox çağdaş zamanın yaralarına mərhəmə olmaq istəyindən gəlir. Yəni daha e, aktualdı məncə. JW. Bu baxımdan mən də yazan məqaləyə təşəkkür edirəm. Deyəcəyim bir söz yoxdur. Sətir-sətir, söz-söz, vergül-vergül hamısının altında elə hesab elə mənim imlandım. Elə bütün hər cin dediyim bu olub. Sən şey şanın fət eliyən və bütün dünyanı mat qoyan qazi, qazi. Bu gün gəlib Minasiyanın qapısının ağzında balaca çörəkpuli dilənirsən. Onun komandanlığı da, onun ailəsi də, onun adisi də, onun generalı da, onun ziyalısı da, onun mətbuatı da, mediyası da, onun partiya sədrdir də, filanı da, deputatı da, naziri də, baş naziri də hamısı Allahın belasına tuş gələcək. Baş tərəfi yox.